öz-özünə hesabat verir. Məsələn, mən niyə sevməyə bilər? Axı, mən yekəxana deyiləm, mən xalqın olmasa da insanların müəyyən, mən yəni pis adam deyiləm də, istəsəm də ola bilmirəm də, yəni bu elə belə amı demir ki, bir dəfə biri mənə dedi ki, niyə sən həmişə fərqlisən də, yəni hara gelsən belə qarşılayırlar, belə olur. Mən dedim ki, sən nə bilirsən, elə bilsə oxumağa görə, nə dedim, oxumaqdan orada heç bir söhbət gedəməz. Orada tamam başqa bir şeylərdir. İnsanların qaydına qalıram, insanlarla mehribanlıq edirəm, problemin həll edirəm, bundan. Bunlar buna görədir, oxumağa görə deyil. İndi demirəm, heç həbsiz insan yoxdur. Ancaq mən özümdə onu görmürəm, o istəmirsə, o doğulanda, indi efirdə demirəm, o belə doğulub. O sadəcə həzm eləyə bilmir, mənim uğurlarımı, mənə olan sevgini, o ondan ötəridir. Yoxsa biri bir dəfə mənə deyir ki, ay, səndə nə qədər yazdılar? Dedim ki, sən bilsən biz neçə qardaşıq? Dedi, yox. Dedim, 4 qardaşıq, iş gör birinin adı çəkən var. Çünki lazımdır, mən varam ki, yazırlar da. Ona görə onlar əsas odur ki, özün yaxşı tanıyırsan. Ən əsas odur ki, mən özüm yaxşı tanıyıram. Mən kiməm, nəyəm, nəçiyəm, nə isə deyərlər. O, sadəcə biri var istəməmək. Pis adamsan da istəmirlərsən. Bir var, həzm eləyə bilmir. Bu bundandır. Yəni, burada, Timolda bizdə elə bir şey düşüb ki, istəyirsən buradan ağzına quş tut, istəyirsən belə get, qazancını gətir bunlara ver, gənə də görəsən ki, bir şey axtardı, ona da bir şey yazdı da. Yəni, bu bizdə adətdir. Yəni, bir adam durub deyə bilməz ki, mənim haqqımda nə isə yazım.